Salam, hörmətli tamaşaçılar. Gündəmin növbəti buraxılışı efirdədir. Ötən həftə Qırğızıstanın şimalındakı Çolpan Ata şəhərində 3-cü dünya köçəri oyunları keçirildi. Sentyabrın 2-sində başlayan oyunlar bir həftə ərzində davam etdi. 37 idman növü üzrə keçirilən yarışlarda 74 ölkədən 1986 idmançı iştirak edib və bu oyunlarda Azərbaycan idmançıları da təmsil olunub. Azərbaycan idmançıları 15 medala layiq görülüb. Güləşçimiz Cəlal Süleymanov bu oyunlarda qızıl medal qazanıb. Digər idmançılarımız 6 gümüş və 8 bürünc medala sahib olublar və studiyamızın bugünkü qonağı da qızıl medalın sahibi Cəlal Süleymanovdur. Cəlal, xoş gəlmişsən. Xoş gəldik. Əvvələ biz sizi bu uğur münasibətlə təbrik edirik, siz eyni zamanda komandamızı. Cəlal, mən istəyərim ilk öncə özün haqqında qısa olaraq tamaşaçılara məlumat verək, sonra digər suallarımıza keçərik. Cəlal Süleymanov, 1986-cı ildə Bakı şəhərində doğulmuşam. 14 yaşından sərbəst güləşə başlamışam. Sərbəst güləşlə məşğulam. O vaxtdan bu dövrə kimi mənim böyük nailiyyətlərim olub. Bəlkə sadalayaq nailiyyətlərimizi. Deməli, əsas nailiyyət verməyə başlamışam 2003-cü ildən. 2003-cü ildə artıq gənclər arasında Azərbaycan çempionu olmuşam. Azərbaycan çempionu olandan sonra 2005-ci ildə Polşanın Vroslav şəhərində keçirilən Avropa çempionatında birinci mükafat qazanmışam. Sonra 2009-cu ildə İranın paytaxtı Tehranda keçirilən Dünya Kubokunda Azərbaycan milli komandası ilə birgə Dünya Kubokunun sahibi olmuşuq. 2012-ci ildə keçirilən Dünya Kubokunda isə Azərbaycanda keçirildi bu Dünya Kuboku. Orada isə ikinci nəticə göstərdik. Komanda ilə birlikdə. Dünya Kuboku elədir ki, komanda şəklində olur. Orada hər bir idmançı qələbə qazanmalıdır çempion olmaq üçün. Sonra nəhayət ki, axırıncı Dünya Kuboku 2015-ci ildə Amerikanın Los Angeles şəhərində keçirildi. Orada üçüncü olduq. Axırıncı Dünya Kubokunda üçüncü olduq. Ondan sonra 2016-cı ildə Pəhləvani güləş növü üzrə birinci dünya çempionatı Belarusiyanın paytaxtı Minskdə keçirildi. Orada fəxri kürsünün ən yüksək pilləsinə qalxdım. Azərbaycan himnini orada səsləndirdim. Beləliklə, axırıncı nəticəm, böyük nəticəm Qırğızıstan Çolpan Ata şəhərində keçirildi. Orada iki idman növü üzrə, iki güləş növü üzrə mübarizə apardım. Bizim digər idmançımız zədəli olduğu üçün mənim çəkimi 63 kilo olaraq 70 kiloqramda mübarizə apardım. Orada üçüncü nəticə göstərdim. Yəni, çox çətin oldu bu mübarizə. Çünki, bəlkə bir ondan başlayıq, ilk görüşün kimdən oldu? İlk görüşüm Eston idmançısı ilə oldu. Eston idmançısı ilə gərgin mübarizə keçdi, amma təmiz qələbə ilə qalib gəldim ona. Biraz hakimlər tərəfindən sıxışdırılmaq istədim. Orada İran idmançısı var idi, onlar məndən biraz çəkinirdilər. İstəyirdilər məni görüşdən əvvəl sıradan çıxartsınlar. Amma bunu eləyərmədilər. Hakimlərin video görüntülərə baxandan sonra gördülər ki, həqiqətən mən qalib gəlmişəm. Qələbəni mənə verdilər. İkinci idmançı Gürcü idmançısı oldu. Gürcü idmançısı da çox güclü idmançı idi. Onunla 4 dəqiqə yaxın mübarizə apardıq. 4 dəqiqə yaxın mübarizə apardıq və onu da təmiz qələbə ilə məğlub etdim. Polifinal görüşündə İran idmançısı idi. İran çempionu və Pəhləvani idmanı üzrə dünya çempionudur. Onunla gərgin mübarizə getdi, amma çəkimin az olmasına görə mübarizəni rahat şəkildə apara bilmirdim. Gücüm çatmırdı. Ona məğlub oldum İran idmançısına və üçüncü yer uğrunda dünya üçüncüsü Qazak idmançısı var idi. Qazak idmançısı ilə gərgin mübarizə getdi. Ona məğlub olurdum, amma orada təmiz qələbə var. Təmiz qələbə ilə fənd işlətdim və qalib gəldim ona da. Üçüncü yeri
kifayetlendim. Qızıl medalın o tarixçəsin, qızıl medal gedən yolu, onunla bağlı danışırsınız. Deməli, həmən günün üçüncü yerə çıxdığım vaxtı çəkis alırdım həmən vaxtı. Əsas mən milli güləşimizdən gedmişdim yarışa. Azərbaycanın milli güləşindən gedmişdim. Axşamı gəldim, yarışdan sonra başladım çəkis almağa. Səhərsüyün çəki idi. Çəkimi düzəltdim və səhər-səhər getdim çəkiyə. Tərəziyə çıxdıqdan sonra səhərsüyün yarışa gəldim. Çempion olmaq üçün gedmişdim. 60 kilonun bir nömrəsi olmaq üçün gedmişdim. Yəni, orada da görüşlər çətin oldu. İlk görüşdüyüm idmançı Özbekistan idmançı idi. O elə də tanımırdım o idmançını. Onunla güləşdim və ona da qalib gəldim. Polfinalda güləşdiyim idmançı isə silahlı qüvvələrin dünya çempionatının ikincisidir. Ən güclü rəqib o idi orada. O da mənimlə düşmüşdü, onu da məğlub etdim. Və finala yüksəldim. Finalda yerli idmançı Qırğızistan idmançısı idi. Bütün zal ona tərəf çıxmışdı, hamı Qırğızistan, Qırğızistan qışqırırdı. Bu da məni ruhdan salmadı. Və Qırğızistan idmançısına təmiz qələbə ilə 4-3 dəqiqə 50 saniyə qalib gəldim. Cəhəm, ümumiyyətlə, oyunlar barədə mən sizin fikrinizi öyrənmək istəyərdik. Bu oyunlar Türk dövlətlərinin, türkli ölkələrin nümayəndələri iştirak edib, yoxsa ümumiyyətlə... Xeyr, bu oyunlarda dünya köçəri ölkələrinin oyunlardır. Amerika Birləşmiş Ştatlarından, Ərəbistandan, Rusiya bu yarışda 5 vilayəti ilə təmsil olunurdu. Tataristan, Krasnoyarsk, cürəbəcürə vilayətləri gəlmişdi. Ən çox Rusiya idmançıları idi. Belarusiyadan var idi, Ukraynadan var idi. Misirdən var. Dünyanın çox yerlər, elə ölkələr var ki, heç tanımırdı o ölkələri. Gəldi, orada tanıdı. 74 ölkə. Afrika ölkələri var idi orada. Tanımırdı onları. Cəhəl, bəlkə biraz da Azərbaycan güləşinin gələcəyindən danışaq, perspektivlərindən danışaq. Azərbaycan güləşi bilirsiniz ki, həmişə irəlidə olub. Azərbaycan güləş tarixində ən tanınmış idmançıları ilə tanınır. Deyə bilərəm ki, güləşçilər həmişə Azərbaycan üçün qızıl medallar qazandırıb. Olimpiya oyunlarında, dünya çempionatlarında, Avropa çempionatlarında. Bu güləş Azərbaycanın milli güləşidir. Orada yarışda Azərbaycanımızın milli güləşini mən nümayiş etdirdim. Bu güləşdə fərq sərbəst güləşlə ondadır ki, sərbəst güləşdə tirko ilə güləşsən, bu bizim milli güləşimizdir. Biz orada short ilə güləşirdik. Azərbaycanın milli üstündə milli butaları olan, özünə xas qiymi olan və orada bir şey də var idi ki, biz milli musiqimiz altında çıxış edirdik. Cəhəl, hazırda hansı klubda iştirak edirsən? Hazırda Fövqəladə Hallar Nazirliyinin Güləş klubunda çıxış edirəm. Fövqəladə Hallar Nazirliyinin adını, şərəfini qoruyuram. Və Fövqəladə Hallar Nazirliyinin hal-hazırda baş məşqçiyəm sərbəst güləş növ üzrə. Özüm Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin Çevik Xilas Etmə İdarəsinin əməkdaşıyam. Gələcək planlarından özün haqqında? Gələcək planlarım odur ki, gələcəkdə hələ də güləşmək fikrim var. Oktyabrın 16-17-si İranın Tehran şəhərində keçirilən dünya çempionatı var, pəhləvan güləşi üzrə. İnşallah mən orada iştirak edəcəm və ikinci iki qat dünya çempionu olmaq uğrunda mübarizə aparacaq. İnşallah. Cəhəl, biz sənə uğurlar arzuluyuruq. İnşallah. İdmanda hər halda sən dünya çempionatı titulunu qazanmışsan və olimpiya çempionu titulunu sənə qazanmağı arzuluyuruq. Və sənə təşəkkür edir. Çox sağ olun. Studiyamıza gəldin. Maraqlı məlumatlar üçün. Çox sağ olun. Təşəkkür edir.
Hörmətli tamaşaçılar, siz gündəmə baxdınız və bir daha xatırladım ki, studiyamızın bugünkü qonağı dünya çempionu Cəlal Süleymanov idi. Sağ olun, salamat qalın.